Ötən gün baş verən hadisə özü ilə bərabər suallar da yaratdı. İnsanları maraqlandıran əsas sual isə bu idi. Qarakənd faciəsindən 30 il sonra baş verən Qara Heybət faciəsi doğrudan mı qəza idi? Mövzu ilə bağlı ekspertlərin fikrini öyrəndik. Hər hansı bir məqsədlə uçuşdan əvvəl texniki göstəricilərə baxılır və hava şəraitinin uyğun olub-olmaması dəyərləndirilir. Helikopter təlimə cəlb olunubsa, demək ki, həm texniki göstəricilər uyğun olub, həm də hava şəraiti uyğun olub. Və baş vermiş qəzada bugün səbəblər haqqında bir şey demək mümkün deyil. Ən azından bilinən odur ki, kənardan heç bir müdaxilə olunmayıb. Daha da təfərrüatlı və detallı bilə bilmək üçün qara qutu üzərində gərəkli qurumlar tərəfindən incələmələr həyata keçirilir. Düşünürəm ki, tez bir zamanda gerçək səbəblər ortaya qoyulacaq və gələcəkdə bu cür halların baş verməməsi üçün gərəkli tədbirlər həyata keçiriləcəkdir. Sərhəd qoşunlarının ötən gün qəzaya uğrayan helikopteri ilə bağlı onu qeyd etmək lazımdır ki, helikopterlər ümumiyyətcə, bu tək Azərbaycanda deyil, bütün dünya təcrübəsində müşahidə edirik ki, ən sərt hava şəraitində belə müxtəlif tədbirlərə cəlb olunurlar. Ən əsası da xilas etmə tədbirləri. Biz dünya praktikasından deyil, Azərbaycanın öz praktikasından da bunu şahidi olmuşuq. Məsəl üçün, neft yatağında, Xəzər dənizində yanğın hadisəsi baş verəndə orada xilas etmə işlərinə baxmayaraq ki, hava çox sərt küləkli idi, helikopterlər də cəlb olunmuşdu. Yəni, bu normal haldır və demək ki, dünən hava küləkli idi və sual qoymaq ki, nəyə görə helikopter havaya qaldırılıb, bu biraz qeyri-professional yanaşmadır. Mətbuatdan da oxuyuruq ki, müxtəlif konspiroloji bir sxemlər ortaya çıxardırlar, fikirlər səsləndirirlər ki, kənar müdaxilə filan. Dünən elə özümüz də şahid olduq ki, Dövlət Sərhəd Xidməti və prokurorluq tərəfindən birgə yayılan məlumatda kənar müdaxilənin istisna olduğu bildirildi və burada bir neçə versiya üzərində iş aparılır. Təbii ki, dəqiq məlumatı biz yalnız qara qutuların öyrənilməsindən sonra, tədbiqindən sonra, araşdırılmasından sonra biləcəyik. Verilən məlumata görə hadisənin pilotun ehtiyatsızlığı, helikopterdə baş vermiş hər hansı texniki nasazlıq, hava şəraiti o cümlədən hər hansı digər səbəbdən baş verməsi ilə bağlı bütün ehtimallar ətraflı yoxlanılır. Faktla bağlı Baş Prokurorluğun İstintaq İdarəsində Cinayət Məcəlləsinin 352.2 Uçuş və uçuşa hazırlıq qaydalarını pozma ehtiyatsızlıqdan 2 və ya daha çox şəxsin ölümünə səbəb olduqda və digər maddələri ilə cinayət işi başlanılıb. Amma təəssüf hissi ilə qeyd edək ki, bunların heç biri nəticəni dəyişməyəcək. 14 ölü, 2 yaralı.